Qaçar Liqa 20-ci tur günü daha bir qarşılaşması yarasa komandası ilə. Lides komandası üz-üzə gəlir. Əş komandaslar təhdilə tanış olsaq yarasa komandasında. Qapıda Ruslanın önündə Faik, Yusif, İlqar, Aslan və Orxan digər tərəfdə lider komandasında qapıda Elman onun önündə. Həmid, Xələ, Tali, İsami, İskəndər. Bu da ki, bu ayətlə davam edir. Komandalar dəyişik olduqca bəhs edəcəm. İzami. Xələf. Tali. Xanla müdaxilə var idi Yusif. Faik. Təkrar Yusif. Daxilə Talihdən. Üçün isə zərbə. İlqar, zərbə Elman. Üçüncüsünə zərbə olacaq. Yusif, qüvvətli zərbə Elmanı dəf etdi. Onu da isə Həmid rəqibinə vuraraq meydandan çıxarmağa bacardı Elman. İskəndərlə oynadı. Kimi bu tərəfə gəl. Ümit, zərbə Faik. Zərbənin qarşısını kəsməyə bacardı. İskəndər. Ötür Mətali. Zərbə gələcəkmi? Tali zərbəsi və qol. Gözəl bir qol Talidə. 109-a. Hesabı açır Tali. Hesab 1-0 olur. Lides komandası 1. Rasa komandası 0. Hesabı Taliyə atsa. Üçün gələn bir qol. Ruslan. Əmid. Zami zərbə. Bu səfər çərçivə düşmək mümkün olmadı. İlqar. Ötürmək Yusif. Aslında Taliyev var. Ayaq saxladı. Faik. Aslan oraya girdi. Faik götürməsi İlqara doğru İlqar. Çata bilmədi topa. Kapitan Əmid İskəndərlə oynadı. Orxan. Xələf.
Lakin Leaders komandasının minimal hesablı üstünlüğü devam edir. Kasa komandası karşısında Ferdi 2 yükseldi, Talet dubl etdi. Xələfin ötürməsini də fərqlənməyə bacardı. 10-cu dəqiqədə məlb yaşam. Hesab 2-0 olar. Ders komandası 2, Rasa komandası 0. Apudan zərbə Ruslar. Faiq ilə oynadı. Faiq keçsi bir rəqibini ötürməsi yaxşı alındı. Aslan və qol. Faiqin pasından. Aslan fərqləndi. Faiq məsuldar ötürmə ilə yadda qaldı. Hesab 2-1 oldu fərq. 1 indi. İDES komandası 2, Yarasa komandası 1. İskəndər. Əmit. Keçsi bir rəqibini. Ötürməsi zərbə və qol. Xələf fərq yenidən 2 yüksəlir. Hesabı 3-1 oldu. İDES komandası 3, Yarasa komandası 1. Ruslan. Faiq. Arxan. Yusufinin istiqamətində ötürmə hissi. Susu alanda. Əmit, kapitan İskəndərlə oynadı. Yusufdan pressing var idi İskəndər. Nizami İlqar uzaqlaşdırdı. Nizami yaxşı keçir rəqiblərini və qol. Yaxın künc. Hesab 4-1 oldu fərq, 3-ə yüksəldi. Leaders komandası 4. Yarasa komandası 1. Xələf. Dərbəsi alamadı, orada qapçı dəyişili başlıq yarasa komandasında. Uslanın yerinə ağa meydandadır. Orada oyuncu dəyişili Leaders komandasında 2 dəyişili birdən oldu. Talin yerinə İlxan meydana daxil oldu. İgər tərəfdə isə Nizamın yerinə Murat meydandadır. Cərbə zərbəsi olacaq. Zərbəsi canlısaydı, keçmədi Yosi. Aslanın ön istiqamətində. Əmit. Murat. Arada oyuncu da eşili baş tutdu yarasa komandasında. Yusufun yerine İlqar meydana daxil oldu. İlqar. İlxan. Arxanda qaldı top. Top rəqini keçmək isə İskəndər. İlqar. Apıdan zərbə. İlman. Xələf. Köşə bir rəqibini. Karşıda İlqar var. Zərbəsi alınmadı. Ortadaki
ضرب الأداء للمدى خلاف يا أخي كتش رقبني كماسي كتش مدى إسكندر ضرب أصلان İlgar Orhan Faik İlgarın zərbəsi İskender düz səsilə zərbəni qarşısın kəssi kapısında Faik Ağa uzun ötürmə. İlman. Xələf. Çökə sürəqəbini. Tali Sarbası keçmədi Faik Halitdə qaldı top Sarbası ağa Nesə dirəyə tuş gəldi Sarbası Şu zərbə indirmişdi Tali Xələf Qapı qarşısını ötürmək keçmədi Faik İlqar Murad yaxşı elədi Zərbəsi alamadı Arada artıq Ruslan meydanda oyuncu kimi davam edir Aslanın yerinə İskender Elxan Açıqışda düzgün oynamışlar əqib ön üstədə qarşı olanlar Hələ Ataqdan sonra gəl Xələf zərbə mövqə yaxtarır da Faik ayaq qoydu Künsən zərbə İlqar Xələf
Topçu araya girdi. İlgar. Hala. Elhan ortağa sen oyna, Murat sağa düşsün. Nizami sinəsələ saxlamaq istəyə uğur Zuz alanda İlqar Murat Samiyyə doğru Sinan baş üstü istəyə Qapıdan keçir Evet bir qədər də artar Hesab 5-1 oldu. Liders komandası 5, yarısı komandası 1. Atılma, bizim duba getir. Eve gol geç. Eve gol getireme. Çar. Aa, götürmen, Nizami ve gol. Adın ötürmesinde Nizami fərqləndi. 5'e yükseldi. Hesab artıq 6-1 oldu. Liders komandası fərqi bir qədər də artırdı. Liders komandası 6, yarısı komandası 1. Sev. Topu rəqibindən aldı Murad Murad Samad çatmadı topu Aygar'a girdi Emiyet. Faik. Uzun ötürme İlgar'a doğru. İlha. Nizami Tuş geldi zərbəsi Sev Murat Faik Sev Faik araya girdi. Ruslan. İlgar. Sif. Çatdı topa. Kapı karşısına ötürməsi keçmədi. Sif. Zərbəsi alamadı. Birincisi son zərbə oldu. Hakim birincisini bitirdi. Neçə dəqiqəli fasilə və son oyun qaldığı yerdən davam edəcək. İkincisə başlayır oyun qaldığı yerdən davam edir nəzər. Çatdırım ki, hesab 6-1-dir. Liders komandası 6-1 hesabı ilə öndədir. Arasa komandası qarşısında birincisədə. Qarşı qarşılaşmalı hissəsinə şahid olduq. Liders komandasına. Üstünlüyü ilə keçən birincisə. Bu hesabda da özünü artıq göstərib. Görə ikincisə nələr baş verəcək. Xələf Sərbə şansı Nizami vermədilər Orxan Bu
İlgar. Şələf. Sərbəsi alınmadı. Üçün zərbə. Zamilin zərbəsi ağa yerindədir. Faik. Tırməsi Ruslan. Sərbəsi keçmədi. Zərbə və qol. İlqar. Hər bir qədər azalar. Hesab 6-2 olur. Gələf və qol gəlir. Hesab arasında 2 fərq yenidən 5-ə yüksəldi. Hesab 7-2 oldu. Diyers komandası 7. Rasa komandası 2. Qardan Əmiddə qaldı tap Zami Xələf Tırması keçmədi Aslan Qaçışda düzgün oynamışdı. Daha bir qol. Liders komandasından kapitan Əmid sonra topqabıdan keçirdi. Liders komandası 8 olur. Yarasa komandası 2. Fərq artıq 6-ya yüksəlib. Aslanın zərbəsi keçmədi. Aslan İskəndər İlqar, zərbəsi alınmadı. Murad, İskəndər, təkrar Murad. Zərbəsi keçmədi İlqar, Yusif. Yaxşı elədi zərbəsi. Dəqiq alanda Xələf İrxan Zərbəsi sağa Faik İrxan Aslan Tirdi topu Eybi o yaxşı oynayın Axmet Xələf pas Xələfi çıxın Xələfi çıxın qoyma oynasın Vuruyor
خلاف توپ هلا تونده دا امیت و گل sona kadar oynadı. İtirmedi topu, ötürmedi kapitan Emit. Hesap 9-2 oldu. Diz komandası 9, yarısı komandası 2. Aslan! Kapı karşısına Faik. Gerisinde kaldı top. O neydi? Evha. Emit zərbəsi ağa təkrar zərbə alamadı. Emidin zərbəsi ağa. Xələf İlqar uzaqlaşdırdı. Künçən zərbə. İlxan Qarşı çabuluğu var idi. Xələfin zərbəsi çərçivə düşmək mümkün olmadı. Faik. İlqar. Bitirməsi keçmədi. Qısır sürüşərək uzalaşdırmaq istədi. İlxan yaxşı keçir rəqiblərini. Şef. İlqar. İskender araya girdi. Xələf zərbəsi. Ağa dəf etdi Faik. Yusif. Aslan. Səsi keçmədi, Elmanda qaldı otaq. Emit. Dali. Arabası keçmədi İlqar.
Sərbəst İlmar. Yaxşı sonunda, valla, super. Yaxşı. Tali. İlmar araya girdi. Sim. Geri yatırmağa. Sim. Sərbəst İlmar dəf etdi. Sim. Ruslan, zərbəst İlmar. Kimsən zərbə olacaq. Xələf. Caminin zərbəsi qapı tərinə tuş gəldi. Və qor! Bitirmədən Ruslan. Fərqi bir qədər azaldı. Taliyə yaxşı irələdi. Cavab qolu gecikmədi. Taliyə və daha bir qol. Arda-arda gəlir qollar. Fərq bir qədər artırdı bu arada. Yarısı komandasında qapçı dəyişikliyi artıq bu ay. Qapıda dağını yerinə İlyas komandası 11-3 hesabı ilə öndədir. Yarısı komandası qarşısında. Əmit Tali Zərbəsi keçmədi Faik Son ötürmə Əmit araya girmişdi İlqar Yusif Sə Taliyə qarşı hakim çobudu qeyd aldı Muradın zərbəsi və qol gözəl bir qol Muradda Müdüm ötürməsində Fərqləndi Murad Zərbəsi keçmədi, təkrar zərbə gələcəkmi? Mişat 5 sərmə
Zami Faik. İskender İlhan'ın zərbəsi alamadı. Qapıdan zərbə. Seyf. İlhan'ın zərbəsi Elman. Zərbə gəlmədi Əmir. İlxan. İlqar. Hüseyin. Nasıl görür dəqiq alandı. Üçün zərbə. İlxan zərbəsi alamadı artıq. Gözlər hakimdə qarşılaşma etməyin az qalab. Zərbəsi alamadı. Elman. İlxan. İlxan ön istiqamətdə ötürmək. İlxanın zərbəsi alamadı. Çərçivə düşmək mümkün olmadı. Murad. İlxan və daha bir qol. Sabahın 3-3 olar. Lideriz komandası 13. Arası komandası 3. Fərq 10-a yüksəldi. İlqar rötürmə. Aslan və qol. Bir qədər azalar. لا إيقار حكم qarşılaşmanı bitirir. Lideriz komandası 13, Arasa komandası 4, hər iki komandanın növbəti oyunlarda uğurlar arzu edirik.